Dünyada gedən proseslər iqtisadiyyata təsirsiz ötüşmür. Bu da öz növbəsində ərzaq və digər satış məhsullarının qiymətində artıma səbəb olur. Belə ki, qiymətində artım müşahidə olunan ərzaqlar sıyasətində ət və ət məhsulları da yer alır. Hazırda meyvə, tərəvəz, yumurta, ət məhsullarının qiymətindəki artımın əksinə olaraq taxıl, eləcə də un və un məmulatlarının qiymətində azalma müşahidə olunur. Çörəyin qiyməti isə dəyişməz olaraq qalır. Çörək düşür Yoxsa yani belə artım görmürəm mən burada. Normal, normaldır hə. Mən əsasən meyvə alıram. Meyvələrdə görürəm daha çox. Özüm bərbər olduğum üçün şampunların qiymətində görən qiymət artımını. Əsasən uşaqlarə aldığım piçenələr daha tez-tez onların qiyməti qalxır. Gündəlik məsəl üçün aldığım üçün qiymətlərini daha yaxşı bilirəm. Meyvələrdə bir də olur bu artım. Əsasən də tərəvəzlərdə daha çox yenə yəni, artım hiss eləyirəm. Çörəkdə artım hiss eləmirik. Belə adi məhsullarda, bu ət məhsullarında bunlarda qiymət artımı var. Bəs hansı məhsulların qiyməti əvəkilə nisbətən azalıb? Yağların qiymətləri biraz azalandı. BMT Kənd Təsərrüfatı və Ərzaq Təşkilatının hesabatına əsasən, 2022-ci ilin aprelindən etibarən dünya bazarlarında ərzaq məhsulları davamlı olaraq ucuzlaşıb. Elə ölkədə qiymət artımlarının nisbətən sakit tempdə davam etməsinə səbəb də budur. Çünki Azərbaycan həmin məhsulları idxal etdiyindən, ucuzlaşması bazarlarda daha sərfəli qiymətə təklif olunmasına şərait yaradır. Eləcə də inflyasiya göstəricilərinin azalmasını təmin edir. Belə ki, ötən ayla müqayisədə ölkədə ümumi inflyasiya səviyyəsi 0,4 faiz olub. 2022-ci ildə isə bu göstərici 1,6 faiz təşkil edib. Azərbaycanda hazırda ə, qiymət Ə, dinamikasında disinflasiya dövrünə daxil olmuşuq və xüsusilə də biz may ə, avqust aylarına əhatə edən 4 ayı nəzərə almış olsak bu dövrlərdə demək olar ki qiymətlərdə ə, hətta azalmalar baş verdi. Yəni ə, az da olsa kiçik həzmli deinflasiya prosesi də müşahidə olundu və bütövlükdə proses ə, indiki halda ə, əvvəlki illə müqayisədə ə, daha idarə olunandır. Ötən illərdə Azərbaycanda artan inflyasiyanın qarşısını almaq üçün atılan addımlarsa nəticəsiz qalmayıb. Belə ki, İqtisadiyyat Naziri Mikayıl Cabbarov deyib ki, həyata keçirilən anti-inflasiya tədbirləri qiymət artımlarının sürətinin yavaşlamasına şərait yaradıb. Nəticədə 2023-cü ilin 9 ayında inflyasiya göstəriciləri 10,9% təşkil edib. Ekspertlər isə inflyasiyanın bu cür azalan gedişatının gələcəkdə də davam edəcəyi qənaətindədirlər. Beynəlxalq təşkilatların da proqnozlarına diqqət edir desək bu artıq onlar da proqnozlaşdırırdılar ki, ilin sonunda Azərbaycan inflyasiya Azərbaycan inflyasiya keçənlə nisbətən azalmağa doğru gedir. Gələn il ümumiyyətcə hesab edilərik ki, 4 faiz civarında olacaqdı. 2025-ci ildə daha aşağı. Yəni ki, bu məhəlləgəl prinsipsiya bu qlobal problem olan inflyasiya problemi məhəlləgəl faizlərlə cilovlanır. Ekspertlər deyillər ki, istehlak səbətinin alt qrupları üzrə iki rəqəmli qiymət artımı hazırda tək rəqəmliliklə əvəz olunub. İnflyasiya tempində müşahidə olunan azalma baxmayaraq, xarici mühitin yüksək dəyişkənliyi qiymət artımına təsir edən amillərdən biridir. Dünyada gedən geosiyasi proseslərin hansı yöndə irəliləməsi inflyasiyaya birbaşa təsir edir, lakin orta illik inflyasiya xərclərinin azalan xəttlə hələ bir müddət də davam edəcəyi gözləniləndir.